Çox tələbat olan bir dəqiqə dodaq balzamlardır. Məsələn, 21 qəpikdən başlayır qiymətləri ən minimal. Pomadalarımız da 50 qəpikdən başlayır. Dior çeşidləri, bu da Dior modellərdir həmçinin. Yeni gəlibdi, yeni kolleksiyadır. Yəni sırf bizdə olası görəcəyiniz məhsullardır, belə deyim. Həmçinin onun belə dəstəridir, yeni rumyanalardır. 1 manatdan başlayır ən minimum qiymət. Yəni keyfiyyətinə görə də qiymət dəyişir. Qiymətləri də ki 2.40-dan başlayır. Yəni səs 70 çeşidi var. qəpiyə olan çeşidlərin hardasa bir 12-15 arası Bəli, bəli. fərqli çeşidləri var. Modelləri var. Qəşəng möhtəşəm çeşidlərimiz gəlir. Gəlib 14 fevrala kimi 8 manata kimi əldə edə bilərlər. Yəni məhsullardır ki, məhsulların da zaten keyfiyyətidir, satışına da hamısına qarantiya veririk. Yəni mağazada 1500-dən çox çeşid var, çeşid sayı dəhşət çoxdur. Naxçıvana da İki qat mümkündür. Qazal, bəli. Naxçıvana hər həftə malımız çıxır. Bir Salam gün. əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Ağacan Ağayev. Bu gün sizlər üçün növbəti toptancı mağazadan detallı video çəkib hazırlayacağıq ki, bundan öncə qısa olaraq bir neçə gün öncə çəkilişini etmişdi mini ətirlərlə bağlı. Həddən çox reaksiyalar gəldi. Əslində bu toptancıdan bir neçə ay öncə də videomuz olmuşdu. Lakin hal-hazırda mağaza yenilənib, yeni çeşidlər gəldiyinə görə detallı olaraq sizlər də tanış eləmək istədik. Yeni baxanlar varsa ünvanı da qısa olaraq sizə deyim ki, yerləşir Abşeron Ticarət Mərkəzi, Abşeron Mall ərazisi, korpus 6, mağaza 5. Ünvan olaraq isə gördüyünüz həmən yol, Bakubas gələn yol, Meyvəli bazarından, Meyvəli dairəsindən gələn yoldur ki, gəldikdə birinci dairədən Abşeron Mall, Abşeron Ticarət Mərkəzinin loqosunu da görürsünüz dairədə. Həmən dairədən sola dönürsünüz və 50 metr irəliləyirsiniz. Həmən Lady Today mağazasını görmüş olursunuz. Kosmetika və parfümeriyanın topdan satış mərkəzi. İndi isə keçək inşallah ümumi olaraq yeni gələn çeşidlər haqqında sizlərə detallı olaraq tanış eləyək və ümumi olaraq məhsullar hansı qiymətdən başlayır, neçə manatdan başlayır, onlar da məlumat verək ki, sizdə də bir fikir formalaşsın. Siz də kosmetika və parfümeriya satışı həyata keçirirsinizsə, eləcə də bu işə yeni başlamaq istəyirsinizsə, fikrinizdə varsa, ümumi olaraq məhsulların qiymətindən də anlayışınız olsun. İndi isə mağaza meneceri, mağaza əməkdaşı Kənan bəy bizə ümumi olaraq mağaza haqqında məlumat verəcək. Daha sonra isə gördüyünüz kimi mağazanın girişindən başlayaraq bütün məhsulları sizə bir-bir göstərib qiymətləri ilə minimum neçədən başlayır ümumi olaraq tanış edəcəyik. Etdiyim kimi mağaza meneceri Kənan bəy bizə inşallah qeyd etdiyimiz suallarla bağlı ümumi mağaza ilə bağlı məlumat verin. Xoş gördük bir daha. Xoş gördük. Zəhmət olmasa mağaza haqqında. Hardan məhsullar ixal olunur, hansı çeşidlər var? Ümumi olaraq, qısa olaraq izləyicilərə məlumat verək. Kimlər ki, yeni qoşulub tanımır mağazamızı, mağazanı tanısınlar və daha sonra isə detallı olaraq məhsullardan başlayaraq bir-bir sizləri bizlə izləyicilərə təqdim eləyək qiymətlərlə. Baş üstə, məhsullarımız olmağının hamısı Çin Xalq Respublikasından birbaşa fabrikin özündən gəlir. Yəni Abşeronda mağazamız yeni olsa da tariximiz böyükdür. Yəni bizi də tanıyanlar tanıyır həmçinin. Nə gözəl. Yəni məhsullar birbaşa hamısı birinci əl sırf bizdədir. Çünki fabrikin özündən vururuq deyə, yəni bütün məhsulları ən minimal qiymətlə əziz sahibkarlar gəlib bizdən əldə eləyə bilərlər. Həmçinin yeni mağaza açan sahibkarlar isə daha çox şans əldə eləyə bilər ki, bütün məhsullardan biz çeşidli şəkildə veririk ki, həm vitrini dolu olsun, həm bütün məhsullar onda vitrində hər şey olsun da belə deyək. Öz əlindəki məbləğinə uyğun bütün məhsullardan çeşidli şəkildə veririk. Yəni məhsullardır ki, məhsulların da zaten keyfiyyətidir, satışına da hamısına qarantiya veririk. Yəni bütün məhsullar cavabdehliyini şəxsən öz üstümüzə götürürük, daşıyırıq. Mağazada 1500-dən çox çeşid var, çeşid sayı dəhşət çoxdur. Yəni əziz sahibkarlar da heç yəni məhsul almasa belə hamısı gəlib bir çayımızı, kofemizi içib məhsullarla hamını tanış olmağa dəvət edirik mağazamıza. Çox sağ olun. Qeyd etdiyimiz kimi məhsullar 1500 hal-hazırda və daimi olaraq hər həftə, 2 həftədən bir yeni məhsullar ixal olunur mağazaya. O baxımından sizin probleminiz yoxdur ki, daima məhsullar yenilənir və siz də müştərilərinizə daima yeni çeşidlər təqdim eləyə bilərsiniz. Birbaşa olaraq birinci əl Çin fabrika məhsullardır ki, bu mağaza tərəfindən ixal olunur. 1500-dən çox çeşid var. Bəli. Qiymət olaraq isə hər qiymətə uyğun məhsul tapa bilərsiniz. Yəni ən ucuz çeşidlər, orta və yuxarı qiyməti olan fərqli-fərqli çeşidlər, qiymətlər var ki, onlar da sizə Kənan bəy və Tamila xanım mağaza əməkdaşları bununla bağlı bütün dəstəyi verə bilərlər. Mağazanın WhatsApp qrupu da var ki, qoşulub Bütün məhsulların şəkillərini də göndərə bilərik biz. Həmçinin WhatsApp vasitəsilə kataloq hazır var. Bəli, bəli. Gələ bilməyənlər də, uzaq rayonlarda olanlar da həmçinin WhatsApp vasitəsilə görüntülü zənglə də məhsul seçə bilərik. Yəni iş saatımızda səhər saat 08:00-dan 17:00 kimi fəaliyyətdəyik. Yəni buyurub gəlib rahat baxa bilərlər Regionlara da məhsula. göndəriş eləyə bilirsiniz. Bəli, bəli, poçtdur, karqodur, rayon avtobusları ilə, taksi vasitəsi hər cür çatdırmamız da mövcuddur. Yəni bir sözlə bizdən işləyərək həm alışda, həm satışda Naxçıvana da iki qat mümkündür. qazanc əldə edə bilərsiniz. Bəli, bəli. Naxçıvana hər həftə malımız çıxır. Bir gündən bir hər həftə gündəlik çıxır. Naxçıvandan son vaxtlarda çox Bəli, bəli. sorğular gəlir. Naxçıvanda əgər fəaliyyətiniz varsa, yenə də qeyd olunduğu kimi Naxçıvana qədər Azərbaycanın bütün bölgələrinə də Abşeron Ticarət Mərkəzindən işləyən yük maşınları vasitəsilə göndərişlər olunur. Çox sağ olun ətraflı məlumat olun, üçün. İndi isə keçək məhsulları, qiymətləri ilə, çeşidləri də tanış eləyək ki, kimlər ki gələ bilmir, regionlarda fəaliyyət göstərir, bu video vasitəsilə ümumi olaraq mağaza və çeşidlərlə də tanış olsunlar. Daha sonra isə sifarişlərinizi versinlər. Getdik. Demək ilk olaraq Kənan bəy başlayırıq girişdən, sağ tərəfdən olan bu vitrinlərdən, daha sonra növbəli şəkildə, paralel şəkildə gedək. Və burada olan məhsullar hansılardır qısa olaraq? Rumyanalardır, highlighterlardır və ten modellərimizdir. Sırf bu vitrində olanlar rumyanalardır. 1 manatdan başlayır ən minimum qiymət, yəni keyfiyyətinə görə də qiymət dəyişir. Həmçinin highlighterlardır, onlar da 1 manat 40 qəpikdən başlayır və tenlərimizdir, onlar da 1.40-dan başlayır. Keyfiyyətə doğru qiymət, yəni hər çeşiddə, hər qiymətə var. Arxa fonda sizə ümumi olaraq vitrini göstərməyə çalışacağıq inşallah. Demək, rumyanalar 1 manatdan, highlighterlər 1 manat 40 qəpikdən, bəli. Tenlər, onlar da 1.40-dan başlayır. tenlər də 1 manat 40 qəpikdən başlayaraq gördüyünüz kimi onlarla vitrində fərqli sayına görə, çeşidinə görə təkli var, ikili var, üçlü var, beşli var, belə-belə fərqli çeşidləri var ki, yenə də hər birindən çeşidli şəkildə əldə eləyə bilərsiniz, müştərilərinizə təqdim eləyə bilərsiniz. Daha sonra isə gəlir növbəti vitrində hansı məhsullar? Pomadalar, glosslar. Pomadalar. Orta hissədə buranı deyə, buradan daha sonra keçək pomadalara. Burada lak bölməmizdir, lak lak bölməsidir. çeşidlərimizdir. İndi gördüyünüz kimi çeşidlərimiz azalıbdır. Gündəlik satışı çox olur deyə. 2-3 günə lak çeşidlərimiz də dəyişə çox Lak modellər gəlir. çeşidlərinin də hansı çeşidləri var? Yəni belə baxıram ki, zərli var, sonra nə bilim. Bunlara hansı Zərli var, var? sadə çeşidlərimiz var. Bunlar yalnız lakdır da, gel Bəli, gel bəli, bəli. Xeyr, sadə laklardır, hamısı özü quruyan laklardır. Qiymətləri də minimal 30 qəpikdən başlayır. Lak çeşidləri də 30 qəpikdən başlayır. Yalnız lak çeşidlərdir. Yəni Laklar sadə, özü yalnız quruyan sadə laklar. lakların satışı olunur. Digər Bəli. dırnaq ləvazimatlarına aid isə yalnız irəlidə yapışdıran dırnaqlar var ki, onları da inşallah irəlidə göstərəcəyik. Bəli. Bu divarda isə Dodaq üzbəyüzdə qələmləridir, pomadalardır, glosslardır, dodaq balzamlarıdır. Dodağa aid əsasən, düzdür? Bəli, bəli, bəli. Dodaq üçün olan məhsul çeşidləridir ki, demək burada neçədə başlayır? Maraqlı. Balzamlarımızdır. Məsəl üçün hava bir dəqiqə soyuqdur. Hava ilə əlaqədar ən çox tələbat olan bir dəqiqə dodaq balzamlarıdır. Məsələn 21 qəpikdən başlayır qiymətləri ən minimal. Pomadalarımızdır 50 qəpikdən başlayır. Yəni keyfiyyətinə görə qiymət dəyişir. Yəni çeşiddəki ən son, ən yeni 2026-cı ilin kolleksiyası hamısı ən son çeşidlərdir. Yəni sırf bizdə görəcəyiniz çeşidlərdir belə deyə bilərəm. Maraqlı dizaynda baxın, həmən dodaq boyalar. Bu necə açılır? Tapa bilmədim. Hə. Qız qalasına oxşuyur bir növ. Baxın, belə bir dodaq boyasıdır. Xanımlar çantalarında belə səliqəli formada saxlayıb istifadə eləyə bilərlər. Həmçinin bu da testerdir, düzdür Kənan bəy? Bəli, bəli, bəli. Həmçinin də tester də var. Müştərilərinizə, yəni yoxlamaq üçün testerini də təqdim eləyə bilərsiniz. Yeni nəsil Çeşid olaraq da Çeşidlər. Çox gördüyünüz yəni, kimi ən çox fərqli, çeşidli. ən yeni çeşidlərdir. Ən son bayaq modellərdir. qeyd etmişdim Dior çeşidlərini. Dior çeşidləri bu da Dior modellərdir həmçinin yeni gəlibdi, yeni kolleksiyadır. Yəni sırf bizdə olası görəcəyiniz məhsullardır belə deyim. Həmçinin onun belə dəstəridir, yeni gəlib hamısı. Heç hələ gördüyünüz kimi belə vitrinə qoya bilmirik. Yəni buradan da sürətli şəkildə hər birisi. Burada da satılır. yenə ikili Hamısı çeşidlər var. Baxın, həm burada demək glossu var, həmçinin də pomadası. pomadası var. Bəli, İkili baxın belə çeşidlər var. İkili çeşidlərində fərqli-fərqli növləri var. Növləri çoxdur, bəli, bəli. Həmçinin də təkli çeşidlər var. Yenə də eyni qaydada karandaş formasında olan Dodaq qələmləri. dodaq qələmləri yəni var. Daha sonra gloss çeşidləri yenə zərli, sadə, Bəli, parlaq, mat olaraq fərqli Uşaq üçün, çeşidləri böyük var. üçün fərqi yoxdur. Yəni Həm çoxdur uşaqlar üçün, həm çeşidlərimiz. böyüklər üçün. Həmçinin burada gigiyenik Dodaq pomadalar. balzamları, Bunlar bəli. son bayaq Tamilla xanım söylədi ki, son o trenddə olan, dəbdə olan, daha çox tələbatlı olan məhsul çeşidlərindəndir ki, bunlar da Bəli, bəli. qiyməti başlayırdı 20 21 qəpikdən başlayır. 21 qəpikdən başlayır. Bəli. Çeşid olaraq Sadə var, meyvəlisi var. Yəni çox baxın belə fərqli rənglərdə, tonlarda, çeşidlərdə, dadda vitamin C-lisi var, aloesi var, avokadolusu var, alosu var. Sonra belə böyük modellərimiz var onların həmçinin. Eyni həmən bunların. Bəli, bəli. Gigiyenik Dodaq həmən balzamlarından. dodaq balzamlarının fərqli burada gördüyünüz yenə biraz daha iri həcmli olan çeşidlər var. Daha sonra Bunlar nə idi? Daha sonra bax, hamısı yeni kolleksiyasıdır, yeni gəlib Dior'un həmçinin pomadaları, glossları, yəni yeni Həmən modellər. Dior'un Bəli. bunda necə açılır? Hissəsindən də açılır. Yəni sırf tünd tonlardır. Tünd tonlar. Bəli, bəli. Fərqli Yeni gəlib, qablaşqada, yeni kolleksiyadır. maraqlı, kreativ qablaşmada olan pomada çeşidləridir ki, yenə də əgər satışını eləyirsinizsə, mağazanız varsa, bu toptancıdan gəlib yeni çeşidlər, Bəli, bəli. yeni trenddə olan məhsul çeşidlərini əldə eləyə biləcəksiniz. Yarandı, Yara modelin yeni pomadalardır. Yəni belə paçka şəklində gəlib, yeni gəlib bunu da gəlib əldə eləyə bilərsiniz. Çox istənilən modeldir. Həm topdan, Bəli. həm pərakəndə var, düzdürmü? Yox, satışımız olmağına sırf topdandır, amma yəni müştəriləri belə deyim, biz sizə məcbur eləmirik ki, biz topdanıq, gəlib bunu bizdən belə blokdan almalısınız. Xeyr. Gəlib hər məhsuldan çeşidli şəkildə. Məsələn, bir 3 dənə bundan, 4 dənə. Çünki çeşidimiz çoxdur, 1500-dən artıq çeşid var. Yəni gəlib hər çeşiddən ədədlə belə deyim, bir 3 dənə bundan, 4 dənə bundan, 5 dənə bundan o Az cür də sayda əldə eləyə belə, bilərlər. yəni Bəli, bəli. sifarişinizi yığdıra bilərsiniz. Belə fərqli, yenə parlaq gloss modelləri burada yer alıb. Fərqli yenə də çeşidləri var. Glosslar demişdik neçədən başlayır? Glosslarımız da başlayır 65 qəpikdən. 65 qəpikdən başlayır. Gördüyünüz kimi fərqli çeşid, fərqli markaya görə qiyməti dəyişəcək. Bəli, bəli. Daha sonra orta hissədə burada nəyimiz var idi? Bu da Burada şampun, saç baxım şampunlarımızdır, bəli. Rəng verici şampunlarımızdır, saç yağlardır, yəni quru şampunlardır, rəng verici şampun növləridir. Yəni, Saç baxıma aid fərqli məhsullar var. Həm boya, həm şampun, həm yağlardır, saç Həm yağlardır, yağdır. saç tökülməsinə qarşı olanlar, saç uzadan, onlar quru şampundur məsələn, bir dəqiqə tələbat var onlara. quru şampunlar. Mənim birinci dəfədir rastlaşıram. Baxın, sprey formasındadır, hə? Yoxsa Bəli, bəli, balzam? bəli. Nə Yox, forması? sprey formasındadır. Sprey formasındadır. Yenə də burada həmin çeşidləri ala bilərsiniz. Bəli. Belə də burada Saç maskalarıdır saç bunlar. maskaları. Saçın tökülməyinə qarşıdır həmçinin. Yəni azaldır. Gördüyünüz kimi stok olaraq da say olaraq da yetəri qədər var burada və ambarda. Rahat şəkildə Yeni modellərdə gəlir, bir həftəyə gəlir hamısı. Dəhşət çox çeşidlərimiz gəlir. İndi isə keçək növbəti Tonalni və Tonallərimizdir. Bu bədən sprey modelləri dəstlərdir. Bədən spreyi orada daha çoxdur çeşidi, 130-dan çox. Bu dəstləri də burada qoymuşuq müştərilər üçün. Burada da tonali çeşidlərimizdir, bazalardır, nəmləndirici kremlərdir, tujlardır, linerlərdir, gözaltı kondisionerdir, pudradır çeşidlərimizdir. ən bayaqları qeyd etdiyimiz Bəli, ən aşağı büdcədə təklif Bəli, bəli. edəcəyimiz çeşidlər 70 qəpikdən bunlardır. başlayır bunlar. Yəni çeşid olaraq da ki, nə qədər səs 70 çeşidi var. qəpiyə olan çeşidlərin hardasa bir 12-15 arası Bəli, bəli. fərqli çeşidləri var. Modelləri var. Yeni modellər də gəlir yolda. Hər həftədə qeyd etdiyimiz kimi Bəli, yeni çeşidlər gəlir, yenilənir və üz yuxarı fərqli, daha Bəli. yuxarı qiymətə. Premium modellərə kim var? Yəni keyfiyyətə görə qiymət cəhətdən yəni dəyişir. Çoxdur çeşidimiz. Mağazanızın yerləşməsindən asılı olaraq müştərilərinizin belə deyim, daha çox hansı yöndə alışlarınız ucuza daha çox meyl eləyirlərsə, eyni qaydada ucuz aşağı büdcəyə, daha yuxarı, daha keyfiyyətə önəm verirlərsə, yəni eyni qaydada daha yuxarı və daha keyfiyyətli məhsul çeşidlərini də buradan ala bilərsiniz. Bunlar da həmin Bunlar da makyaj altı bazalardır bunlar. Bu nəm dəyər üçündür, digəri quru dəyər üçündür. Yəni bunlar da bazalarının qiyməti başlayır 70 qəpikdən, onu da deyib, burada da var modelləri 70 qəpikdən başlayır. 70 Ta ki, qəpikdən başlayır. Yəni keyfiyyətə görə bunlarda da qiymət dəyişir həmçinin belə deyim. Bazalardır bunlar. Bəli, bəli, makyaj altı bazalardan hər biri. Daha sonra burada Daha sonra var pudra çeşidlərimiz var, gözaltı kondisioner çeşidlərimiz var, 80 qəpikdən başlayır bunlar da. Pudralarımızdır 1 manat 40 qəpikdən başlayır. Zəhmət olmasa yaxından göstərməyə çalışaq. Çünki məhsullar xırda məhsullardır, uzaqdan görsənməyə bilər. Deməli burada concealer Gözaltı kondisionerlər buradadır, 80 qəpikdən başlayır. 80 qəpikdən başlayan gözaltı concealer həmən concealer. Bəli, bəli, iki başlıdır, bir tərəfi fırçasıdır, bir tərəfi belə rəngli, hər tonda da var. Tamam. Bunlar Pudra çeşidlərimizdir, çeşidləri. sadəsi var, zərdəsi, zərlisi var. 1 manat 40 qəpikdən başlayır pudra çeşidlərimiz də. Sonra baş gəlir linerlərimizdir. Linerlər 60 qəpikdən başlayır, yəni çoxlu çeşidlərimiz. Ağır liner var, belə rəhliləri var həmçinin. Sonra Tuşlar. gəlir qaş sabitləyicilərimiz var burada. Trinova var, Jov var. Məsələn, bu iki çeşid bizdə Türkiyədən gəlir, sırf orijinal çeşidlərdir. Ona nəzər eləyək. Trinova bir də Jov. Bunlar sırf orijinal çeşidlərdir. Türkiyədən birbaşa fabrikin özündən gəlir. Yəni ən minimal qiymət bizdədir. Sonra gəlir tuj çeşidlərimizdir. Tujlarımız da 1 manatdan başlayır. Yəni hər çeşiddə var. Bu da ən yeni kolleksiyadır, 2026-cı ilin kolleksiyası hamısı. Bir başlı var, iki başlı olan var, 4D, 5D effekt olanlar var, belə deyim mən sizə. Yenə Çeşidimiz. tur gözə aid olan fərqli çeşidlərin burada sərgilənib ki, gəlib rahat şəkildə seçə bilərsiniz. Daha Bu sonra hissədə də var orta hissəni. üz yumaq üçün disk pambıqlarımız da hamısı makyaj silmək üçün. Yəni bu da 40 ədəddən başlayır, 150 ədədə kimi var. Bunda yeni modellər də gəlibdi gördüyünüz kimi. Qiymətləri də 60 qəpikdən başlayır. 60 qəpikdən başlayır. İç sayına görə, həcminə Bəli, görə bəli. qiymətlər dəyişir. Sonra Bunlar da dəstlərimiz var. Bu da 14 fevral. Məncə Ondan yerinə sonra- düşər, hə. Bəli, bəli. Daha sonra 8 marta görə dəstlərimiz də yəni çox Yara. çeşidli, yaran çeşidi də o. Yara. Bəli, bəli. Fərqli modellər də hamısı. Demək daxildir içərisində bu ətirdir. Da içərisində bir ədəd böyük parfüm var, bir ədəd mini parfüm var cib üçün. Bir ədəd də bədən kremi var içində. Bütün məhz çeşidlərdə, düzdürmü? Baxın burada hal-hazırda 3 çeşidi Üç qoyulub ki, çeşidimiz var. ətri, mini ətri və bədən üçün Krem. kremi daxildir. Fərqli-fərqli yenə hədiyyəlik tələbatı artacaq sevgililər günü, ardınca isə 8 martda. Bunu da nəzərinizdə saxlayın və gəlib bu məhsullardan da öz özünüzdə stoklaya bilərsiniz. Burada isə ön qeyd Başlayır etdiyimiz bədən spreylərimiz. bədən spreyləri. Bədən spreyləri də 130-dan çox modelimiz var. Yəni millisinə görə qiymət dəyişir. Minimal qiymət 1 manat 85 qəpikdən başlayır belə. Baxın, ən kiçikli demək bunlar 80-90 milli. 88 milli. Hə, 88 milli olan çeşidləridir Bəli. bu cərgədə. 88 millidən başlayır, 250 milliyə kimi var. 250 milliyə qədər olan çeşidlər var. Həmçinin də 100 neçə dedik? 130-dan çox model var. 130-dan da çox fərqli ətirdə, fərqli meyvəli var, sadə zərrisi var, sadəsi var. fərqli tərkibdə olan çeşidlər Parfümlərin var. bədən spreyi var. Yəni çoxdur çeşidimiz. Hər dəfə qeyd edirik, kimlər ki sırf bu işi görür, bu işin bəli. içindədir, onlayn qaydada satışını edir və yaxud da mağazası var, ən azından bir dəfə mağazaya gəlməyi tövsiyə edirik ki, gəlib çeşidlərlə, keyfiyyəti ilə daha yaxından tanış olsunlar. Daha sonra isə gəlmədən belə yenə də onlayn şəkildə WhatsApp-la əlaqə saxlayaraq, görüntülü danışaraq əldə eləyə bilərsiniz. Bu da dəstlərimizin digər bir mini modelləri deyək. Bunun da içində var duş jeli var, bir də mini parfüm var. Burada baxın, burada yenə yığılıb çeşidlərimiz yara və digər Parfümlərin parfümların. modelləri, bəli, bəli. Daxildir. Bədən kremi və Duş jeli içində bir ədəd də mini parfümü. mini parfüm və duş geli. 2, 4, 6, 10, 10, Harda 12, 13 çeşidi var. 12, 13 fərqli ət iyidə, fərqli çeşiddə bu şəkildə yenə alıb hədiyyəli yenə də 8 mart 14 fevrala özgə satışını edə bilərsiniz. Burada da yenə karandaş Qələmlərdir, çeşidləri, bəli. qələm çeşidləri. Karandaşlardır göz üçün, dodaq üçün olan karandaş çeşidlərimizdir. Burada da yenə yüzlərlə fərqli çeşiddə, Bəli, bəli. fərqli modeldə olan, rənglərdə olan çeşidlər var. Bunların dodaq, göz qiymət Qiymət də başlayır Nümunəsi. minimal bir ədədi 20 qəpikdən. bir ədədinin qiyməti 20 qəpikdən başlayır. Çeşidinə görə, Qiymət dəyişir. modelinə görə, keyfiyyətinə görə qiymət Rəng çeşidləri bütün dəyişəcək. rənglərdə var yəni. Hər rəng çeşidimiz var. Rəng və çeşid baxımından da yüzlərlə fərqli yenə də çeşidi var. İndi isə ikinci mağazanın ikinci hissəsi həmən ətirlər hissəsidir ki, ətirlərdən başlayaraq qiymətləri, çeşidləri qısa olaraq göstərəcəyik. Son çəkdiyimiz anonsda da ən çox istənilən reaksiyalar görən videolardan idi ki, inşallah qısa olaraq Kənan bəy bizə yenə də bunlar göstərəcək. Mini parfüm çeşidlərimiz, yəni 200-dən çox çeşidi, 270, 2 çeşid gəlmişdi sonuncu dəfə. Bu gün də bir 15-20 çeşidimiz də bu gün gəlib ambardan. Yəni çeşidimiz çoxdur, 30 millidir hamısı. Mini deyəndə ki, yəni mini parfümlər çox balaca olur. Bu minilərin böyük belə deyim, 30 millidir bunlar. Qiymətləri də ki 2.40-dan başlayır. Yəni çeşidimiz də 200-dən çox. Yəni gəlib hamısından, yəni belə məcbur deyirsiniz ki, çeşid çoxdur, belə blokla alırsınız. Xeyr, gəlib hamısından çeşidli şəkildə də 5 5, 6 6-da hər bir məhsuldan Amma yığa bilərsiniz. topdan almaq üçün minimum 20 ədəd topdan Minimum qiymətinə. topdan qiymətdən almaq üçün bəli, minimum 20-25 çeşid arası yəni götürmək lazımdır. Belə. Amma pərakəndə də var ki, yenə bir ədəd, iki ədəd pərakəndə qiymətinə əldə Pərakəndə edə qiymətinə, yəni belə pərakəndə də almaq istəyənlər, yəni sırf topdan satışdır. Yəni şəhərin bütün mağazalarında bizim parfümlər var. Yəni çünki ən çox çeşid bizdə deyə, yəni şəhərin bütün mağazalarına vermişik. Rahatlıqla gəlib ala Bəs bilirlər. buradakılar Buradakılar uşaq üçün var, böyük üçün var. Uşaq parfümlərdir, böyük parfümlərdir. Yəni opşi belə topdan qiymət deyim mən sizə. Yəni uşaq üçün olanlardır, 2 manatdan başlayır. Böyük üçün olanlar 100 millilər isə 4.50-dən başlayır. Yəni yuxarıya doğru gedir. Plus da ki yeni çeşidlərimiz gəlir. Bir həftəyə burdadır inşallah. Qəşəng möhtəşəm çeşidlərimiz gəlir. Gəlib 14 fevrala kimi 8 manata kimi əldə edə bilərlər. Çeşidlərini qeyd etdik kimi, həmən 30 milli mini parfüm adlandırdığımız çeşidlərin 272-dən çox, digər parfüm çeşidlərində buradan da bir elə 100-dən də çox burada çeşidi var ki, bu işin içində olanlar rahatlıqla gəlib tanış ola bilər, mütəmadi şəkildə yenilənir və daimi də müştərilərin alıb apardığı mağazaların məhsul çeşidləridir ki, fərqlidir ən əsası. Yəni gəlib özünüz də baxsaz, görəcəksiniz ki, burada şablon yox, fərqli, eksklüziv həm ətir olsun, digər kosmetik baxım məhsulları olsun, fərqli çeşidləri burada görüb seçə bilərsiniz və yenə də öz müştərilərinizə təklif eləyə bilərsiniz. Bunlar nə idi? Əl kremlərimizdir. Yeni gəlibdi. İndi vitrinə vuracağıq bunlarda. Yəni meyvələrdir hamısı. Meyvə Əl kremlərdir hamısı, bəli, bəli. Meyvə modelində olan qablaşmadadır. Baxın, alma, xiyar, limon, Limondur, armud, avokado, qarpız. şəftəli var, qarpız, çiyələk, limon, kivi, yəni çoxdur modelləri. Bunlar əl kremi, hə? Bəli, bəli, əl kremdir. Bunlar əvvəl izləyicilər bilir, bizdə var idi, bitmişdi. Sadəcə indi yeni çeşidlərini də gətirdik sizlər üçün ki, gəlib hamısından çeşidli şəkildə əldə edə bilərsiniz. Maraqlı dizayn var. Daha sonra isə keçək Daha sonra gəlir bizə maska vitrini. maska çeşidlərinə. Maska çeşidlərimiz də var. Hamısı yeni çeşidlər gəlibdi. Belə deyim, maska çeşidlərimiz də 22 qəpikdən başlayır. Yəni üzü doğru gedir. Yəni çeşidlərimiz də görürsüz, Çeşid olaraq dodaq üçün var, gözaltı Aa, üçün var, üz üçün var, ayaq üçün var, əl üçün var, burun üçün var, burun üçün bant forması var, krem forması var. Yəni çoxdur çeşidimiz. Yəni 2 gün əvvəl gəlib bunlar hamısı. Yəni sırf bizdə görəcəyiniz çeşidlərdir. Gəlib hamısından da çeşidli şəkildə əldə edə bilərsiniz. Əl kremlərinin burada fərqli olan çeşidləri də var ki, Bəli, bəli. yenə də buradan əldə eləyə biləcəksiniz. Bunların çox qəşəng qoxusu da var həmçinin. O cür də əl kremimiz var, paçka da var. Baxın belə beşli paçkalarda olan modellər də var. Beşlilər neçədən başlayacaq? Beşlər hardasa 40 qəpikdən başlayır bir ədədi qiyməti. Paçkası 2 manat. Paçkası 2 manata gəlir, bəli, bəli, topdan qiymətli. Sonra var belə qabda olanlar da var. Yəni çoxdur çeşidimiz, dəhşət çoxdur. Gördüyünüz kimi vitrinlərdə dolubdur. Yeni modellərimiz də gəlib qalıb yerdə inşallah hamısı Baxın, yəni vitrinə gördüyünüz qoyulacaq. kimi yeni gələn məhsul çeşidləridir. Hal-hazırda da yəni biraz dağınıq vəziyyətdədir. Vitrinlərə bir bir e, bir ucdan vitrinlərə vurulur. Mümkün olan Yəni, qədər. yeni çeşid maska çeşidlərimizdir, kollagenli gəlib hamısından əldə edə bilərlər. Növbəti hansı çeşidlərdir? Növbəti demək bizdə gəlir üz yuma üçün olan köpüklərdir, həmçinin duş jellərimizdir, bədən kremlərimizdir, Ehtiyatlı. SPF-lərdir, makyaj dondurucu spreylərdir, Rexonalardır. Yəni gəlib bunlardan da çeşidli şəkildə əldə edə bilərsiniz. Bədən skrablardır həmçinin. Bunlar da kremdir, hə? Bəli, bunlar da SPF-dir. Gün üçün olan SPF-lərimizdir. Yəni yay qış istifadə olunur, makyaj alıb da istifadə eləyirlər. Bədən, Bədən skrabları. skrablardır, bəli, duş jellərimizdir. Maşallah, çeşid həddən Çeşidimiz dəhşət çeşid çoxdur. var. Yəni gündəlik olaraq da fərqli məhsullar gəlir. Orqanazerlərdir. Orqanazerlər soruşanlar. Orqanazer çoxdur. İndi Digər vitrində də var. vitrində Oradan da var. göstərərik. Yəni burada da Baxın. göstərək. Qutu ilə bu bütün hamısı orqanazer çeşidləridir. Daha sonra Daha sonra gəlir makyaj qupqaları. qupqalardır, bəli, makyaj vasitələrini belə deyim, vurmaq üçün olan ləvazimatlardır. Yəni bunun da bütün çeşidləri var. Qiymətləri də 35 qəpikdən başlayır. Yəni dördlüsü var, üçlüsü var, belə yeni nəsil qabda olan variantları var. Həm topdan paçka şəklində olan çeşidlər də var. Həmçinin dördlü, üçlü, təkli olan fərqli. Bəli, belə Modelləri çeşidli də ala var. bilərlər, istəyən paçka ilə də ala bilər. Daha Sonra sonra gəlir kistlər. makyaj fırçalarımız, kistlər. Bunlar da yəni çox dəhşət, çox çeşid gəlibdir. Dəstlərimiz gəlib nə qədərdirsə. İndi vitrinə vurmağa vaxtımız yoxdur hələ ki. Yəni bax qəşəng dəstlərimiz gəlibdir. Bunlar da fırçalardır. Fırçaların da qiyməti başlayır topdan 55 qəpikdən. Yenə həm təkli, həm dəst şəkildə ikili, üçlü, Bəli, bəli. fərqli-fərqli model çeşidləri var ki, yenə də siz çeşidli şəkildə əldə eləyib mağazanızda satışını həyata keçirə bilərsiniz. Burada isə daraq çeşidləridir, yox. Daraq Burada çeşidləri bura burada. qoymuşuq. Yer cəhətdən biraz daha çox məhsul gəlibdi. Bax, hamısı vitrinə qoyacağıq, əziz izləyiciləri də paylaşacağıq. Səhifəmizi izləyərlər, əlaqə nömrəmizdən əlaqə Bunlar saxlayarlar. nədir? Maska çeşidləridir. Onlar vitrində Paçkana, olanlardır. hə. Bəli, bəli. Maskaların paçkana bu şəkildə 10 ədəd. hə? 10 ədəd olur içərisində. Onlu Bəli. şəkildə əldə eləyə İstəyən bilərsiniz. paçka ilə də götürə bilər, çeşidli şəkildə də hərəsindən 2-2, 3-3 də götürə bilərlər. Maskalar da başlayırdı. Böyüklər Maskalar böyüklər başlayır 30 qəpikdən. 30 qəpikdən, kiçiklər isə Böyüklər 25 20, qəpikdən hətta. 22. 25 qəpiyə də var. 25 qəpikdən başlayır. Daha sonra Kiprik qaldıranlarımızdır. Kiprik qaldıranlarımız da 80 qəpikdən başlayır qiyməti. Keyfiyyətə doğru bunda fərqli çeşiddə, fərqli qiymətlərdə var. Model olaraq da bir 30 Model olaraq çoxdur. Artıq 40-dan çox çeşidi var. 40-dan çox fərqli çeşidlər Bəli, bəli, bəli. yenə də maqqaş qat, kiprik qatlayanlarda da var. Sonra isə demək Sonra gəlir bu da Qayçı. üz üçün təmizlik vasitəsi deyərəm mən buna. Lezvalardır, qayçıdır, maqqaşlardır. Yəni bunların da çeşidləri çoxdur. Yer cəhətdən alt sırada da var. Yəni dəhşət çox çeşidimiz gəlibdi həmçinin mağazaya. Sonra gəlir kiprik vitrinimiz, kipriklərdir. Nə qədər desəz bunda çeşidi var, 100-dən çox çeşidimiz var. Yeni çeşidlər də gəlib hamısı vitrinə bunlar da qoyulacaqdır. kipriklərin deyəsən tək-tək qoyulma modellərdir. Bəli, düzdürmü? bəli, bunlar da ədədlə olanlardır. Kiprik işində olan xanımlar, həmçinin gözəllik salonları baxın, burada belə tək-tək qoyma olan kiprik modellər var ki, bu şəkildə də alıb istifadə eləyə bilərsiniz. Həmçinin bütöv və ya fərqli-fərqli digər çeşidlər də Bəli, yenə həcminə görə vitrinlərdə. dəyişir. Bütün həcmdə var. Maqnit kiprik istəyirlər, maqnit kipriklərimiz də var. Yəni çoxdur kiprik çeşidimizdə, dəhşət çoxdur. Hələ yeni modellər də gəlibdi, vitrinə düzüləcək. Daha sonra orada var. Daha sonra hamam- gəlir duş maçarkalarımız Duş var. Yəni bunun da belə böyük modellər də var, iki tərəfli olan modellər də var gördüyünüz kimi. Yəni bunun da çeşidləri çoxdur. Daha sonra Sonra digər saç gəlir- bonələridir. Bəli. Makyaj Bunlar üçün saç, saç duşdan boneləri. sonra saçını qurulamaq üçündür. Saç üçün olan formasıdır. Sprey qablarımızdır. Kisə çeşidləri. Dəsmallarımızdır, kisə çeşidlərimiz. Bunlar iki tərəflidir. Bir tərəfi kisədir, bir tərəfi maçarka. Şampun. Bəli. Demək kisə çeşidlərinin yeni həm ən ucuzu neçə qəpik 20-dən idi, 40-dan idi. Kisə çeşidlərimiz indi yeni də modellərimiz də gəlibdi. İndi bunlar da vurulacaq vitrinə. Həm ucuzlu, həmçinin də Bunlar da biraz qiymətlər- daha yuxarı qiyməti olan çeşidlər var. Daha sonra Gəlir dırnaq, Dırnaq çeşidlərimiz, çeşidləri. dırnaq çeşidlərimiz, yəni gördüyünüz kimi vitrində də var. Həmçinin yeni çeşidlər də gəlibdi. Bax, hamısı dırnaq çeşidlərimizdir. İnşallah bunlar da vitrinə düzələk. Yəni dəhşət çox malımız gəlib, belə deyim. Yəni bütün Azərbaycana yetəcək qədər malımız var. yəni yüzlərlə fərqli-fərqli rüsunkada, teksturada, Bəli, bəli. dizaynda olan dırnaq modelləri var ki, Yəni hər rəngdə, hər ölçüdə var. Şəffaf, parıltılı, 3 künc, 4 künc və s. ən azından bir dəfə gəlib görməyiniz tövsiyə olunur ki, rahat şəkildə görəsiz, alqısı, alışını edə biləsiniz. Bəli, sonra gəlir daraq çeşidlərimizdir. Bu vitrində belə uşaq üçün olan çeşidlərimizdir. Yəni sadə var, belə ürəkli, bəzəkli var, güzgülü olan çeşidlərimiz var. Sonra belə sadə çeşidlərimiz var. Sonra böyük üçün olan modellərimiz var. Daraq çeşidimiz də dəhşət 30 çoxdur. qəpikdən səhv eləmirəmsə başlayır. Daraqlar bəli, 30 qəpikdən başlayır qiyməti. Keyfiyyətə görə də bunların da qiyməti artaraq gedir. Gördüyünüz sadə çeşidlər 30 qəpikdən başlayır. Bəli, bəli. Modelinə görə, keyfiyyətinə görə artır. Qiymət dəyişir. Yəni belə Yuxarı ən dəyişir. bahalısı da maksimum belə, yəni 1.82 manata kimidir. Yəni elə çox. Həm uşaq üçün olan, Ucuzlu çeşidlər. dizaynda olan çeşidlər var, həm böyüklər üçün, həm nə bilim Bəli, bəli. gözəllik salonunda istifadə üçün və s. Bunlar da indi gəlib. Bunlar yeni indi gəlib. gəlibdi hələ mini parfümlərin dəst formalarıdır. İnşallah bunlar da açıq vitrinə vurulacaq hamısı. Paylaşacağıq Bu sizlər üçün. şəkildə. Bəli, bəli. Burada isə Güzgü güzgü çeşidləri. çeşidləridir ki, Mini güzgülər var, işıqlı güzgü, sadə güzgülər var. Yəni mini bunlar da- güzgülərin qiymətini nümunə olaraq qeyd eləyək zəhmət Mini olmasa. güzgülərin qiyməti 1 manat 20 qəpikdən başlayır. Belə deyə bilərəm mən sizə. Böyük güzgülər də həmçinin 5 manatdan başlayır qiymətləri. İşıqlısı da var, sadəsi Burada də var. da üzəri fərqli dizaynda, fərqli modeldə, şəkilli, Bəli, bəli. Bunlar həmçinin hamısı forması. Zərli modellərimizdir gördüyünüz kimi. Kəpənək formasında, dairəvi, oval formada fərqli-fərqli onlarla yenə burada çeşidlər var ki, yenə də bu çeşid məhsullar satışını edirsinizsə, fərqli, kreativ, eksklüziv modelləri Lady Today mağazasından əldə edə bilərsiniz. Hamısı yeni nəsil, yeni çeşid məhsullardır. Daha sonra kamyon mücrü konteynerlər, nə gedir? Bəli, orqanayzer qablarımız Orqanayzerlər. gəlir, bəli. Bunların da gördüyünüz kimi çeşidlərimiz azalıbdır. Yeni çeşidlər də gələcək bunların. Ən Yəni, hər ucuzu ölçüsü neçə var. manatdan başlayır? Orqanayzerlərimiz ən ucuz 3 manat 50 qəpikdən başlayır. Baxın belə üzəri açılır bunun səhifə, yoxsa Bəli, çeşid? bəli. Həmçinin də aşağıda belə gözləri aksesuar Həm satışı ilə qolbaq, məşğul həm olanlar, həmçinin xanımların evdə qızılı aksesuar çox olan xanımlar alıb belə gözəl qablaşdırmada səliqəli şəkildə saxlaya bilər. Bu qədər dostlar, bütün məhsulları, çeşidləri sizə qiyabi olaraq göstərməyə çalışdıq qiymətləri ilə bərabər. Kim ki ciddi şəkildə bu işlə məşğul olur və yaxud da bu işə başlamaq istəyir, yəni tövsiyə eləyirik ki, hər dəfə mağazaya ən azından bir dəfə gəlsin, məhsullarla, çeşidlərlə tanış olsun. Daha sonra isə mağazaya gəlmədən belə yenə mağaza əməkdaşları Tamilla xanım, Kənan bəy sizə lazım olacaq bütün həm qiymətlərlə bağlı, çeşidlərlə bağlı nə köməkliyinə dəstək lazımdırsa bu işdə yardımçı olacaqlar. Həmçinin mağaza rəhbəri Aqil müəllim də yeni biznesə başlamaq istəyənlər və yaxud da kosmetika mağazası açmaq istəyirsinizsə nə qədər büdcə lazımdır, ilk olaraq nədən başlamaq lazımdır? 20 ildən çox biznesdə təcrübəsi var, fərqli-fərqli sferalarda. Bununla da bağlı mağazaya gəldikdə Aqil müəllimdən dəstək ala bilərsiniz ki, o da sizə nədən başlasaz daha yaxşı tez satılar, ən çox xodavoy, ən çox satılan məhsulları sizin üçün bir növ tövsiyə edə bilər ki, siz də qısa zamanda gəlirə çıxasınız və qısa zamanda da mağazanızı genişləndirəsiniz. Bu qədər. Ümid edirəm ki, kimlər ki bizdən kosmetika, ətir toplantısı axtarırdı, istəyirdisə bu video onlar üçün faydalı olacaq. Qarşıdan 14 fevral və 8 mart gəlir ki, bu da həmən bu məhsulların daha çox satıldığı dönəm sayılır. Odur ki, ətrafınızda bu işlə məşğul olan varsa və yaxud da bu işə başlamaq istəyən varsa da bu videonu da həmin şəxslərlə paylaşın ki, onlar da bu toplantısını tanıyıb yararlansınlar. Çünki fərqli-fərqli eksklüziv və 1500-dən çox çeşid var və hər həftə bu çeşidlər də yenilənir, yeni çeşidlər əlavə olunur ki, onlar da tanıyıb faydalansınlar. Bu qədər dostlar, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.